Bu gün Beynəlxalq Uşaqlar Müdafiə Günüdür. 1950-ci il iyunun 1-də BMT Baş Assambleyası tərəfindən Beynəlxalq Uşaqlar Müdafiə Gününün qeyd olunması qərar alınıb. Azərbaycanda uşaqların müdafiə olunması və onlara qayğı göstərilməsi istiqamətində çoxsaylı işlər görülüb. Ölkəmizdə uşaqların sosial və hüquqi müdafiəsi ilə bağlı məsələlər konstitusiya, qanunvericil və normativ hüquq aktları tənzimlənir. Uşaq hüquqlarının müdafiəsi ilə bağlı Azərbaycanda qanunvericilik bazası formalaşıb. Uşaq hüquqları haqqında qanun və bəzi digər normativ hüquq aktları qəbul edilib. 2009-cu il Azərbaycanda uşaq ili elan olunub. Azərbaycanın xalq artisti, bəstəkar və dirijor Nərman Abbasquloğlu Əzimov 1 iyun 1936-cı ildə Gəncədəan doğulub. Azərbaycan Dövlət Konservatoriyasından xor dirijorluğu fakültəsini bitirib. Tələbəlik dövründən Azərbaycan Televiziya və Radiosunda xalq çıalğı alətlər orkestrində tarizən kimi fəaliyyətə başlayıb. Ömrünün 60 ili bura ilə bağlı olub. Son illər Səid Rüstəmov adına Xalq çıalğı alətlər orkestrinin bədii rəhbəri və baş dirijor vəzifəsində çalışıb. Mahnılar və digər musiqi əsərləri bəstəleyib. Şöhrət ordeni ilə təltif edilən Nərman Əzimov 19 noyabr 2016-cı ildə Bakıda vəfat edib və Gəncədə torpağa tapşırılıb. Azərbaycanın ilk qadın mexanizatoru, sosialist əmək qəhrəmanı Sevil Həmzət qızı Qaziyeva 1940-cı ilin iyununda Zaqatala rayonunun Tala kəndində doğulub. Binədəki kənd təsərrüfatının mexanikişdirmə məktəbində, Azərbaycan kənd təsərrüfatı institutunun mexanizasiya fakültəsində təhsil alıb. Bakıda teatr dərnəyində fəaliyyət göstərib, bir sıra tamaşalarda iştirak edib, mətbuatda şeirləri dərc olunub. Daha sonra traktorçu, pambıq yığan kombaynın mexanik sürücüsü, Mildüzündəki saxxozların birinin traktorçular briqadasında işləyib, Beyləqanda kompleks briqada yaradıb və həmin briqadaya başçılıq edib. Qısa müddətə Azərbaycanın adlı sanlı pambıqçılarından birinə çevrilib 1963-cü ildə Azərbaycan SSR-in deputatı seçilib, Qırmızı Əmək bayrağı ordeni ilə təltif edilən Sevil Qaziyeva 1963-cü il sentyabrın 23-də iş başında faciəli şəkildə həlak olub. 1970-ci ildə Azərbaycan film tərəfindən ona əsri olunmuş Sevil Qaziyeva filmi çəkilib. Azərbaycanın xalq artisti, müğənnisi Niyamatdin Cabbaroğlu Musayev 1940-cı il iyunun 1-də İmişli rayonunda doğulub. Azərbaycan Dövlət İqtisadiyyat İnstitutu bitirib. Gənc yaşlarında Mədəniyyət evində metodist və incəsənət məsləhçisi işləyib. 1966-cı ildə ilk dəfə Əhməd Başqanovun rəhbərliyi ilə Xalq şalğı alətləri ansamblində bir neçə mahnı yazılıb. 1968-ci ildə isə Muğam 68 festivalının qalibi olub. 1970-ci ildən Filarmoniya cəmiyyətində işləməyə başlayıb. Rəyyə vokal-instrumental ansamblinin bədii rəhbəri olanı kimi Azərbaycanda milli estrada janrının yaradıcısı olub. Dünya sənin, dünya mənim, Vətən əsəri adlı albomların müəllifidir. Niyametdin Musayev 2000-ci ildə Şöhrət ordeni ilə təltif edilib. Türkiyənin ən məşhur mafiya babası və gizli dövlət xəfiyəsi sayılan Abdullah Əhməd oğlu Çatlı 1956-cı il iyunun 1-də Nev şəhərində dünyaya gəlib. Ankarada tələbə olar­kən Milləçi Gənclər Təşkilatı ilə sıx təmasda olub. 1977-ci ildə Ankara Ülküocaqlarının başkanı, 1978-ci ildə Ülkücü Gənclər Dərnəyinin sədri müavini seçilib. Hacettepe Universitetinin müəllimi Bədrəddin Cömərdin və Türkiyə İşçi Partiyasının 7 üzvünün öldürülməsində iştirak etdiyi üçün həbs edilib. 1980-ci il dövlət çevrilişindən sonra xariciə qaçıb bir müddət Bolqarıstan, Avstriya, İsveçrə və Fransa da yaşayıb. Parisdə olar­kən Türkiyə hüquq-xidmət orqanları ilə əlaqəyə girib və Ermənlilərin asala terror təşkilatına qarşı 5 terror aktı törədib. 1982-ci ilin fevralında Parisdə həbs edilib. Bir müddət sonra İsveçrəyə ekstradisiya olunub. 1990-cı ildə İsveçrə həbsxanasından qaçıb. Abdullah Çatlı 1996-cı ilin noyabr ayında susurluq qəzası adı ilə tanınan avtomobil qəzasında sevgilisi Gönçə Uş və polis rəisi Hüseyn Qocadağla birlikdə həlak olub. Qəzadan yalnız millət vəkili Sədat Edibucaq sağ çıxıb. 20 yanvar şəhidi Əli Yusif Bilalovlu Qocamanov 1933-cü il iyunun 1-də Bakıdan adanılıb. Naxtəvan mehmanxanasındakı Qəzir köşkündə satçı işləyib. 1990-cı ilin yanvarın 19-undan 20-sinə keçən gecə Güllə səsinə küçəyə çıxıb. Xəzər kino teatrının yanında Sovet əskərlərinin açdığı atəş nöçəsində şəhid olub və pirşaqda dəfn edilib. Şəhid Nurəddin Oruc oğlu Sadıqov 1 iyun 1953-cü ildə Tovuz rayonunun Alakol kəndindən doğulub. Bakıda Milis məktəbində təhsil alıb. 1977-ci ildən Mingəçevir şəhər polis idarəsində sahə müvəkkil vəzifəsində çalışıb. Qarabağ müharibəsi başlayanda ilk önürlərdən biri kimi öz polis yoldaşları ilə birlikə cəfiyə yollanıb. Şuşa, Ağdara tærtər və Ağdam uğrunda gedən döyüşlərdə iştirak edib. 1992-ci il avqustun 14-də Ağdamın Gülablu kəndinə gedən döyüşdə qəhrəmancasına şəhid olub və doğulduğu kənddə dəfn edilib. Xidmət etdiyi Mingəçevir şəhər polis idarəsinin qarşısında büstü qoyulub. Təhsil aldığı bir məktəbi onun adını daşıyır. 1-ci dərəcəli tip xidməti kapitanı Mələkə Əhmədova 1957-ci ilin bu gününü Qəlibə Azərbaycanın Allahverdı rayonunda andırılıb. Azərbaycanın azadlığı, müstəqilliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizəyə 1988-ci ildə qoşulub. Döüş bölgəsindəki fədakarlığına, tip xidmətinin təşkilində xüsusi xidmətlərinə, torpaqlarımızın erməni işğalından müdafiəsində göstərdiyi şəxsi şücaətə və yiğidliyə görə Azərbaycan bayrağı ordeni, qüsursuz xidmətlərinə görə Azərbaycan silahlı qüvvələrinin yaradılmasının 10 illiyi yubiley medalı təltif olunub. Mələkə Səmannın imzası ilə 20-dən artıq kitabı çap olunub. Üç qardaşı şəhid olub, atası Əhməd kişi oğlunun ölümünə dözməyərək vəfat edib. Mələkə Əhmədova 18 avqust 2006-cı ildə Bakı şəhərində vəfat edib və ikinci fərqliyabanda dəfn edilib. Azərbaycanın milli qəhrəmanı Araz Bahaduroğlu Səlimov 1 iyun 1960-cı ildə Xocalı şəhərində doğulub. 1975-ci ildə burada orta məktəbin 8-ci sinifini bitirdikdən sonra texniki peşə məktəbində traktorçu peşəsinə yelənləb, bir müddət kaxozda çalışıb. 1978-ci ildə isə Sovet ordusu sıralarına çağrılıb. Ordundan təxsil olunduqdan sonra Xocalıya qayıdıb və burada südçülük təravəzçilik safxosunda traktorçu işləyib. 1990-cı ildə könüllü olaraq Xocalı özünü müdafiə batalyonuna yazılıb. Bu növbətçi kimi Erməni təxribatlarına layiqincə cavab verib. Xocalı fəcəəsi zamanı atası Erməni faşçılar tərəfindən öldürülüb. Özü isə qardaşı Fəhrədinlə birlikdə əskəranda son gülləsinə qədər vurularaq şəhid olub və Ağdamın Şəhidlər xiyabanında dəfn edilib. Azərbaycan prezidentinin 25 fevral 1997-ci il tarixli fərmanı ilə ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Şəhid Asif Nəsirovlu Məddədov 1988-ci ilin bu günü Aqşdafa rayonunun Çolxalxfəli kəndindən anadönüb. 2006-2008-ci illərdə hərbi xidmət edib. 2015-ci ildə müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi yenidən ordu sıralarına qayıdıb. 2020-ci il sentyabrın 27-də başlayan Vətən müharibəsində iştirak edib. Əsgər Asif Məddədov noyabrın 8-də uşa döyüşləri zamanı şəhid olub və doğulduğu kəndə dəfn edilib. Ölümündən sonra Vətən uğrunda döyüşdə fərqlənməyə görə, uşanın azad olmasına görə və hərbi xidmətlərə görə medallarla təltif edilib. Şəhid Elnur İskəndərov oğlu İskəndərov 1989-cu il iyunun 1-də Şəki şəhərində anadan olub. 2006-cı ildə Heydər Levad adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. 2010-cu ildə həmin ali məktəbi leytenant rütbəsi ilə bitirib. Bakı şəhərinə yerləşən ən saylı hərbi hissədə xüsusi təyinatlar bölməsində xidmətə başlayıb. Baş leytenant Elnur İskəndərov 2016-cı il aprelin 2-də Azərbaycan-Ermənistan təmas xəttində baş verən atışma zamanı qəhrəmancasına şəhid olub. Ölümündən sonra Vətən uğrunda medalla təltif edilib. Şəhid Aslan Əvəzoğlu İsmayilov 1 iyun 1993-cü ildə Salyan rayonunun Sarvan kəndindən doğulub. Cəmkit Naçivan skadına hərbi liseydə və Heydər Əliyev adına Azərbaycan Ali Ərəb Al məktəbinə təhsil alıb. 2015-ci ildən Azərbaycan Silahlı Qüvələrində xidmət edib. 2020-ci il sentyabrın 27-də başlayan Vətən müharibəsində iştirak edib. Baş leytenant Aslan İsmayilov oktyobrun 9-da Füzuli döyüşləri zamanı şəhid olub və doğulduğu kəndə hədəf edinilib. Ölümündən sonra digliyə görə, Vətən uğrunda, Füzulinin azad olmasına görə, Cəbrayılın azad olmasına görə və Kəlbəcərin azad olmasına görə medallarla təltif olunub. Şəhid Əmin Pünhanov oğlu Mahmudov 1994-cü ilin bu günü Tovuz rayonunun Ablübəli kəndindən adınılıb. Heydər Əliyev adına Azərbaycan Ali Ər məktəbində təhsil alıb. 2016-cı ildən Azərbaycan Silahlı Qüvələrində xidmət edib. 2020-ci il sentyabrın 27-sinə başlayan Vətən müharibəsində iştirak edib. Baş leytenant Əmin Mahmudov oktyobrun 11-də Hadru döşləri zamanı şəhid oldu və doğulduğu kəndə dəfn edilib. Ölümündən sonra Vətən uğrunda igidliyə görə Cəbrayan azad olmasına görə və Quba adının azad olmasına görə medallarla təltif olunub. Şəhid Yaqub İlhamoğlu Yaqubov 1997-ci ilin iyunun 1-də Bərdə rayonundan kələntərli kəndindən doğulub. 2015-2017-ci illərdə hərbi hər xidmət edilib. Daha sonra müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi yenidən ordu sıralarına qayıdıb. 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində iştirak edib. Əsgər Yaqub Yaqubov elə həmin gün Murovdağ döyüşləri zamanı şəhid olub. Ölümündən sonra Vətən uğrunda medal ilə təltif edilib. Şəhid Elcan Hidayətov oğlu Namazov 1 iyun 1997-ci ildə Qazax rayonunun Dəmirçilə kəndindən doğulub. 2015-2017-ci illərdə hərbi xidmət edib. 2019-cu ildə müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi yenidən ordu sıralarına qayıdıb. 2020-ci il sentyabrın 27-sinə başlayan Vətən müharibəsində iştirak edib. Kiçik yəzir Elcan Namazov oktyobrun 9-unda Füzuli döyüşləri zamanı şəhid olub və doğulduğu kənddə dəfn edilib. Ölümündən sonra Vətən uğrunda, döyüşdə fərqlənməyə görə və Xocalıvandın azad olmasına görə medallarla təltif olunub. Şəhid Rafiq Nurməhəmməd oğlu Bəyverdiyev 1998-ci ilin bu günüdür. Qusar rayonundan Çibirkəndindən doğulub. 2016-2018-ci illərdə hərbi xidmət edib. 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində iştirak edib. Əsgər Rafiq Bəyverdiyev oktyobrun 20-sində şəhid olub. Uzun müddətdən sonra tapılan nəşi noyobrun 17-sində Qusar rayonunda dəfn olunub. Ölümündən sonra Vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medallarla təltif olunub. Şəhid Rəsman Mərdan oğlu Həmidov 1998-ci il iyunun 1-də Şamaxı rayonunun Adnalı kəndindən anılır. Cəmfət Naxçıvanski adına hərbi liseydə və Heydər Əliyev adına Azərbaycan ali hərbi məktəbində təhsil alıb. 2019-cu ildən Azərbaycan Silah Qüvələrində xidmət edib. 2020-ci il sentyabrın 27-sində başlayan Vətən müharibəsində iştirak edib. Leytenant Rəsman Əmidov oktyobrunun 17-sində Hadru döyüşləri zamanı şəhid olub və Şamaxı rayonunda dəfn edilib. Ölümündən sonra Vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medallarla təltif olunub. Şəhid Əvəz Elnur oğlu Məmmədov 1 iyun 2001-ci ildə Qazax rayonunun Balaşalı kəndindən doğulub. 2019-cu ildə hərbi xidmətə çağırılıb. 2020-ci il sentyabrın 27-sinə başlayan Vətən müharibəsində iştirak edib. Əvəz Məmmədov oktyobrun 7-sində Ağdam istiqamətində gedən döyüşləri zamanı şəhid olub və doğulduğu kəndə hədəf olunub. Ölümündən sonra Vətən uğrunda medalla təltif edilib. Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri Budatbəy Ələkbərov oğlu Rəfi bəylinin an günüdür. O, 1877-ci il yanvarın 12-sində Gəncə şəhərində Əsizzadə ailəsində doğulub. Gəncə gimnaziyasını bitirdikdən sonra təhsilini Kharkov imperator universitetinin tibb fakültəsinə davam etdirib və oranı 1904-cü ildə bitirib. Yarattığı Yezevropol tibb cəmiyyətinin üzvləri Gəncə yoxsullarına pulsuz tibb yardım göstərib. Azərbaycan Xalq Cümhuriyyətinin qurucularısırasında yer alaraq ikinci hökumət kabinetində səhiyyə naziri 1919-cu ildən Gəncənin general qubernator vəzifəsinə təyin edilib. Aprel işğalından sonra 1920-ci il mayın 12-sində həbs edilərək hərəkətə gətirilib və Gəncə isyanının təşkilində iştirakı olunub. Gəncənin ilk və son müsəlman qubernatoru Xodatat bəy Rəfilbəyli iyunun 1-də gizlicə Xəzərin kiçik bir adasına aparılaraq güllələnib. Azərbaycan əməkdar elmi xadimi, sosialist amarı qəhrəmanı 1967-70-ci illərdə Azərbaycan SSR Elm Akademiyasının prezidenti olmuş akademik Rüstəm Hacaylıoğlu İsmayilovun xatirə günüdür. O 1 il 1999-cu ildə Bakı şəhərində dünyaya gəlib. Azərbaycan Neft İnstitutu mühəndis-texnoloq ixtisası üzrə bitirib. Azərneft zavodları birliyinin baş mühəndisi, neft emalı və kimya sənayesi idarə rəisi, Azərbaycan SSR-in neft emalı və neftkimya sənayesi naziri, neftkimya prosesləri institutunda laboratoriya müdürü və digər vəzifələrdə çalışıb. Respublikanın neft emalı, neftkimyası və kimya sənayesinin yaradılması, neftkimya sahəsinin inkifası üçün karbo Hidrogen xammalı bazasının yaradılması onun adı ilə bağlıdır. 200-dən çox elmi əsər, 40 müəlliflik şahadətnaməsi və 7 monoqrafiyanın müəllifidir. SSRİ dövlət mükafatı, Lenin və şərəf nişan ordenlərlə təltif olunmuş Rüstəm İsmayilov 1972-ci ilin iyulunda Bakıda vəfat edib və Fəxri Xiyanda dəfn olunub. Azərbaycanın əməkdar elmi xadimi, tənqidçi, ədəbiyyatşünas, tərcüməçi, filoloq elmləri doktoru, professor Əziz Qurbanəli oğlu Şərifzadənin xanım günüdür. O 1895-ci ilin martın 28-də Naxtəvan şəhərində doğulub. Orta təhsilini 1915-ci ildə Tiflisdə tamamlayıb. Ədəbi fəaliyyəti 1906-cı ildən Molla Nəsrəddin jurnalında dərc olunmuş Naxtəvanın məktublarla başlayıb. Moskvada Maksim Gorki adına Ədəbiyyat İnstitutunun tənqid bölməsini bitirib. Moskva Dövlət Universitetinin Filoloqiya fakültəsində SSRX xalqlar ədəbiyyatı federasının professor vəzifəsində Tiflisdə mətbuat və nəşriyyat sahəsində çalışıb. Zaqafqaziya Mərkəzi akademiyasının şeşnaşlıq institutunda və dünya ədəbiyyatı üstündə baş elmişçi olub. Maksim Golkinin Ana, düşmənlər, Aleksandr Fadiyevin Tarmar əsərini rus dilindən ninaşvi ilə və misşişvilinin əsərlərini gürcü dilindən ana dilinə çevirib. Əziz Şərif 1989-cu ilin bu günü Moskvada vəfat edib və Naxçıvan şəhərində dəfn olunub. Azərbaycan əməkdar artisti, aktyor Sadiq Öməroğlu Hüseynovun xatirə günüdür. O 29 dekabr 1924-cü ildə Kürdəmir rayonunun Ataçlı kəndindən anadan olub. Hələ ibtidai məktəbin 4-cü sinifdə oxuyarkən Kürdəmir şəhər mədəniyyət evində fəaliyyət göstərən Xalq Teatrına üzv olub. Yuxarı sinifdə oxuyarkən məktəblərdə müəllim çatışmazlığı səbəbindən müəllim işləməli olub. Teatr institutunda təhsil aldıqdan sonra görkəmli rejissor Adil İskəndərovun dəvəti ilə 1952-ci ildə Azərbaycan Dövlət Akademik Dram Teatrına dəvət alıb. Sonralar Azərbaycan Film Kinostudiyasında işləyib. Azərbaycan Televiziyası və Radiosunda uşaq verilişlərində aparıcılıq edib və uşaq ların sevimli sağalan babasına çevrilib. Sadıq Hüseynov 2003-cü ilin iyununda Bakı şəhərində vəfat edib.